Azərbaycanda 38 yeni koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb. 58 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Bu barədə Nazirlər Kabineti yanında Operativ Qərargahdan məlumat verilib. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış. Arterial hipertenziya xəstəliyi olan 1951-ci il təvəllüdlü vətəndaş vəfat edib. Hazırki dövrədə ölkəmizdə 1804 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 1325 nəfər müalicə olunaraq sağalıb, 24 nəfər vəfat edib. 455 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Həmin şəxslərindən 17 nəfərin vəziyyəti ağır, 24 nəfərin vəziyyəti orta-ağır qiymətləndirilir. Digərlərinin səhhəti stabildir. Ötə müddət ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 143079 test aparılıb.